Düsseldorf Almanya'da Şimali Rhein-Westfalia bölgəsinin paytaxtıdır. O, həm də Düsseldorf ərazi dairəsinin mərkəzi hesab olunur. Bu əyalət cənubda Köln, şimalda isə Ruhr əyaləti ilə həmsərhəddir. Rhein çayının sahilində yerləşən şəhərin əhalisi təxminən 600 min nəfərdir. Düsseldorf Kongres və Yarmarka şəhəri kimi tanınır. Burada çoxlu park, gəzinti istirahət yerləri və böyük ticarət mərkəzləri var. Rhein çayının sahillərini 6 körpü birləşdirir. Düsseldorfun mərkəzində pivə salonları ilə məşhur olan Altstadt rayonu xalq arasında dünyanın ən uzun barı kimi tanınır. Burada dünyəvi şöhrət qazanan sənaye yarmarkaları yerləşir. Avropada Yaponların daha çox olduğu yaşayış məntəqələri arasında Düsseldorf 3-cü sıradadır. Buna görə də şəhərdə Yapon mətbəxi çox populyardır. Bundan başqa İtalyan, Fransız, İspan və Koreya mətbəxinə aid yeməklərə də üstünlük verilir. Hündürlükdən qorxmayanlar Düsseldorfu quş baxışı ilə seyredə bilərlər. Yaşıllığa qərq olan bu şəhərə park və xiyabanlar xüsusi bir gözəllik verir. Bu şəhərdən danışarkən onun ərazisindəki onlarla muzeyi ilk növbədə qeyd etmək lazımdır. Bunlar Düsseldorfu mədəniyyət mərkəzi kimi tanıdır. Küçə rəssamlıq sənəti Düsseldorfu tanıdan mühüm əlamətlərdən biri sayılır. Bu məqam dünyanın hər yerindən sənətsevərləri cəlb edir. Avro 2024-ün 5 oyunu bu şəhərdə keçiriləcək. Almaniyada qitənin futbol bayramı düz bir ay çəkəcək. Ölkənin digər şəhərləri kimi Düsseldorfda böyük bir futbol səhnəsinə çevriləcək. Bu şəhər Avropanın hər yerindən azarkeşləri səbirsizliklə gözləyir.